Salam dəyərli vətənlər, salam Azərbaycan xalqı. Təcili bir məlumatı sizlərlə bölüşmək istəyirəm. Öncəliklə deyim ki, PAS TV-yə abunə olun, bəyənin və paylaşın dəyərli vətənlər. Belə ki, bildiyimiz kimi və hətta sizlərin bildiyi kimi, 2 gün bundan öncə, təxminən 2 gün bundan öncə Nəcməddin Sadıxov DTX tərəfindən saxlanılıb, hərbi prokurorluq bu barədə iş qaldırmaq istəyib və s. və ilaxır və aldığımız məlumatlara görə 2 gün öncə Nəcməddin Sadıxov Rusiyaya qaçıbdır. Yaxud Rusiya onu dəvət edibdir, yaxud Rusiya onu aparıbdır. Amma bizlər, yəni şəxsən mən buna inanmadım. Dedim ki, yox, bəlkə ola bilməz, bəlkə belədir, bəlkə elədir. Amma ancaq və lakin məhz bu dəqiqələrdə, yəni təxminən 2 saat, 3 saat gecə yarılarında aldığım məlumata görə dayanırlar, yəni güvənilir insanlara, güvənimizə dayanaraq, həmin insanın güvəninə dayanaraq aldığım məlumata görə Nəcməddin Sadıxov, bəli, Neco, Nəcməddin Sadıxov Sergey Şayqonun, belə deyim, göstərişi ilə, yaxud Putinin tapşırığı ilə, nə bilim, İlham Əliyevin köməkliyi ilə və s. Moskvaya, bəli, məhz Moskvaya üst tutubdur, Moskvaya gedibdir, yaxud yenə deyirəm, bəlkə aparıblar. Deməli, Nəcməddin Sadıxovu aparıblar, yaxud Nəcməddin Sadıxov Rusiyaya gedibdir və hal-hazırda orada danışıqlar gedir, nə gedir, necə gedir, yəni nələr olacaq, nələr baş verir, bunlardan təbii ki, məlumatım hələ ki, yaxud məlumatımız yoxdur. Amma bir şeyi dəqiq bilirik ki, və mən özüm də Süleyman Süleymanlı olaraq bir şeyi bu qədər də bayaqdan danışdım. Bir şeyi dəqiq bilirəm ki, Nəcməddin Sadıxov bütün bu Azərbaycan əskər və zabitlərinin şəhid olmasında məhz bir nömrəli xəyanətkardır və bütün bu proseslərin hamısında əli var, barmağı var və böyük bir rolu var. Hətta bu yaxınlarda mən dünən erməni YouTube kanallarında və yaxud erməni saytlarında ermənilərin Azərbaycanla necə dalga geçdiyi, Azərbaycanın Müdafiə Naziri və Baş Qərargah rəisi ilə necə, belə deyim də, onlara necə ələ saldıqları videolarda görsəndi ki, onlar robotlara, manikenlərə paltar geyindiriblər əsgər adı ilə və Azərbaycan hərbiçiləri götürüb ermənilərin əsgərlərini vurublar. Ermənilərin daha, yəni robot əsgərlərinin, maniken əsgərlərinin. Və bu formada da hələ də bizlərlə Ermənistan zarafat eləyir, dalga geçir və ələ salırlar Azərbaycanın hərbisini və hakimiyyətini. Təbii ki, hərbi deyəndə Nəcməddinlər və s. nəzərdə tutur. Amma Azərbaycan hakimiyyətinin bir nömrəli əli var bütün bu işlərdə və Nəcməddin Sadıxov ümid edirəm ki, heç Moskvadan, Rusiyadan qayıtmaz, orada qalar və yaxud qayıtsa da həbs olar. Amma bu hakimiyyətlə, bu rejimlə mən heç inanmıram ki, nəinki Nəcməddin, neçə Nəcməddinlər həbs edilər, cəzalanır. Çünki indiyə nə qədər kimlər vurulub vəzifədən çıxıb, dəyərlən vətənlər, hansını həbs eləyiblər? Faktlar var da ortada. Bir-bir mən niyə sayım, siz özünüz gözəl bilirsiniz. Belə cənablar, kanala abunə olun PAS TV-yə, növbəti videoları gözləyin. Bugün günorta saatlarında cəbhədən məlumat paylaşacağım. Hər kəs PAS TV-də qalsın. Ən son cəbhədən məlumatı məhz bugün günorta saatlarında paylaşacağım. Çünki gecədən məlumat almışıq, gecədən məlumat gəlibdir. Dəqiqləşdirək, sonra verəcəm efirə. Sağ olun, cənablar, kanala abunə olun.